O sarı yeniden hoş gördü herkese. Çelspontu ve bu gün ağa Dünya Kubok'un 4 tarafı finalistin İnzat Havası. İnzat hoş gördü. Hoş geldin. Zaten işin evde saniye bu uğur nasibiyatı təbrik edin. İnşallah ki devamına gelecek. Zaten sana çok yormayacak kısa sorularımız var. Salim Bey, her iki oyun hakkında kısa fikrinle bak. Esas yani belə deyək, dönüş nöqtəsi dünənki oyun idi. Sadə bir oyunu oynamaq istəyirdim, amma Salim açılışda imkan vermədi ona yani əldə eləməyə. Mürəkkəb oyun oynadıq, şanslar bərabər idi, amma səfərəməmsə F2 vurandan sonra onun yerinə fil E4 gedişini gözləyirdim, amma F2 vurandan sonra anladım ki, riskə gedir və bu mənə müəyyən şanslar verə bilər. Daha sonra figurları konsolidə edərək vəziyyətə birə atışı 3-ə gəldikdən sonra H5 xanasını nəzarətə keçirdim ki, onun fili davisi idi məlumatıma görə. Şanslara yiyələndim, amma düzü bir neçə dəfə uduşun yanından keçdim. Açığı görmürdüm və yəni təmiz uduş görmürdüm, ona görə oyunu bir qədər uzatmaq istəyirdim. Yekunda zaman azanda hər iki tərəfin səhvlərindən sonra son səhv eləyən oldu ki, fil F3 gedişindən sonra məncə şah H3-ü gözdən qaçırdı, vəzir F2-yə A8 və F2-də vəzir boşda qalır. Ondan sonra yəni hesabda önə keçdim və psixoloji olaraq onun üçün bugün oynamaq daha çətin idi, çünki mütləq şəkildə qələbə qazanmalı idi. Mənə isə heç işə də kifayət idi, ona görə sadəcə öz oyunumu oynamağa çalışırdım və bilirdim ki, çox riskə getsə şansları yiyələnəcəm. Az çox yəni elə də oldu. Nicat, sabahki yəni növbəti rəqibin hələ ki tam da məlum deyil, Nepoyadakı bir ikisindən bir oyuncu. Sabah sən istirahat edirsən, bu istirahatın sənin üçün nə qədər önəmlidir? Yəni özünü yorğun hissəyirsən yəni, yoxsa? Yorğunluq bir növ izləyicilərin və bura gələnlərin dəstəyi ilə keçir. Yəni onların mənə dəstək olmağa çox kömək olur, fərahlandırır, ruhlandırır və oyunlara köklənməyə də kömək olur. Amma şübhəsiz ki, istirahət günü tam yerinə düşür və deyirəm ki, yaxşı dincəlib növbəti oyunlara hazırlaşa biləcəm. Nicat, son suallar. Son günlər oyunundan əlavə olaraq, belə uğurun əlavə olaraq, geyiminlə də bir tərəfdən gündəmləsən. Daha çox qara rəngdən istifadə edirsən və zəyzər bəzləri sənsən, iftar özəllər. Yəni ki, baxırsan və münasibətlə necə olur? Yox, xoşdur, sadəcə olaraq təbəssüm gətirir. Zaten son sual. Bu turnirdə artıq bir neçə görmüşük ki, sən vaxta çox yaxşı nəzarət edirsən və oyunların əksəriyyətində rəqibdən vaxta görə daha öndə olursan. Bunun üçün xüsusi hazırlaşmışsan mı? Yəni bunun təbii ki tam reseptini bizə deməsən də, nə deyə bilərsən? Yox, belə bir xüsusi hazırlıq olmayıb, sadəcə olaraq hələ ki elə gətirir. İnşallah sənə növbəti oynar doğrular. Təşəkkürlər.